Şair Vüqar Biləcərinin lirik romantik mövzulardan kənarlaşaraq, dövrün və cəmiyyətin mənəvi dəyərlərinin pozulmasını sərt bir şəkildə tənqid etdiyi bəndidir. Misraları səsləndirərkən onun səsindəki kəskin, nisbətən kədərli və hiddətli ton bunun göstəricisidir. Dinləyək, daha sonra analiz edək. Belə dövrandı xuda, qanını satanlar çoxalır. Bir dəyərsiz pula vicdanını satanlar çoxalır. Kişilər saxtalaşır, canını satanlar çoxalır. Namusun satanlar gecə barda sıxılır yaradır. Şair misralara bir fəryad ilə başlayır və bütün tənqidini bu sualın üzərində qurur. Bu nə dövrandı xuda, qanını satanlar çoxalıb. Bu nə dövrandı xuda. Bu ifadə sadəcə bir sual deyil, həm də Allah Taalaya ünvanlanmış ümidsizlik və acı bir şikayətdir. Şair dövrdən, yəni cəmiyyətin ümumi vəziyyətindən narazıdır. Qanını satanlar dedikdə isə, bu vətən xaini və ya qohum əqrabasına xəyanət edən mənasını verir. Şair cəmiyyətdə xəyanətin miqyasının böyüdüyünü vurğulayır. Bir dəyərsiz pula vicdanını satanlar çoxalıb. Vicdanın satılması, bu mənəviyyatın pul qarşılığında asanlıqla qurban verilməsini ifadə edir. Qeyri-maddi dəyərlərin ən kiçik maddi mənfəət qarşısında sıfırlanması cəmiyyətin xəstəliyidir. Kişilər saxtalaşır, canını satanlar çoxalıb. Burada kişilər saxtalaşır ifadəsi dürüstlük, sözünün üstündə durmaq, cəsarət kimi ənənəvi kişilik rəmzinin itirilməsini və onların yerini yalan, ikiyüzlülük və riyakarlığın tutmasını bildirir. Canını satanlar isə şərəfi, ləyaqəti qurban verib yaşamağa çalışanlardır. Şeirin son misrası ictimai tənqidi ən kəskin, konkret və acı bir nöqtəyə gətirir. Namusunu satanlar gecə barda sıxlıq yaradır. Bu misra şeirin ən sərt və eyni zamanda ən açıq mesaj verən hissəsidir. Burada namusunu satanlar ifadəsi sadəcə mənəvi dəyərini itirən insanlar deyil, birbaşa əxlaqsız həyat tərzi sürən, bədənini pula dəyişən qadınları ifadə edir. Şair demək istəyir ki, bu dövr elə dəyişib ki, artıq qadınlar içində də elələri çoxalıb ki, öz namuslarını, iffətlərini pul qarşılığında satırlar. Bu hal o qədər artıb ki, barlarda, gecə klublarında sıxlıq əmələ gəlib. Yekun olaraq bunu bildirmək olar ki, burada şairin sözləri qadınlara və ya şəxslərə qarşı hücum deyil, əksinə, onların əxlaqlarının nə qədər dəyərli olduğunu bildirmək və bunları pozmağa çalışan bir qrup cəmiyyətə qarşı etirazdır. Belə dövrandı xuda, qanını satanlar çoxalır. Bir dəyərsiz pula vicdanını satanlar çoxalır. Kişilər saxtalaşır, canını satanlar çoxalır.